Salam dostlar, sizinlə mən Emil və Nurlan. Biz bir oyun oynayacağıq. Point Blank. Lego Marvel Super Heroes. Gəldin mi? Ses ses. Mən kəsbir üçün. Hə dostlar, elə misiya çeşməyəcəyik, elə belə şəhərdə gəzinti yapacağıq, başlayalım. Qaş tutdu oynayacağız. Fərq eləmir. Oynayıp töy çeşmişəm. Çeşmişik də Nurlanla. Nurlan evdə yatanda mən keçirdim. Olsun. Marvel'ı məncə hamı tanıyır. Bütün dünya tanıyır Marvel'ı. Sən nəsə tanıyır? Varlı. Varlı nə deyil? Sirk kası olsun. Varlı. Özüm mü? Marvel'da sən başlıqdan da cihaz danışın. Tam basıyor mu bu? Nə oluyor? Ha. Tək, Nurlanı oyuna qatağım. Dostlar, indi deyin, sağ Nurlandım. Nurlan hoppan. Nurlan bir də hoppan. Bir də hoppan. Deyə gördünüz, Nurlan odur. Mən də uçuram. Deyə dəmir adam. Mən soldayam, Nurlan da sağdakı. Tak, dostlar. Bütün adamları aşmışıq. Nurlan, sən Marvel'da kim xoşuna gəlir, dostum? Mənim Tamir adam. Dəmir adam? Tamir adam. Tamir adam. Mənimki də hörümçək adam. Hamı bilər. Hamı bilər. Görəcək, demiyəm. Deyə dostlar, hörümçək adamdan ötəri ölürəm. Çox böyük bir tanıqsın. Ancaq ölən sınıyor. Ya yandırırlar, ne iş görürlərsə. Siz burada mağaz inşaat qutuz yoxsa yandırırsınız? Nurlan ölüyorum, köməklə kanka. Ay yıxıldım ha. Gel Nurlan, gidək. Çox bana, mən gedirəm. Gedim. Geliyorum. Hadi gel kanka. Kimi seçək, göldə uçaqsa, ya da yox seçilir. Şəhər Stark binasına. Yadır mən də. Hansı tərəfə getdim? Mən başqa tərəfə getdim. Hə, deyə bura. Teks. Nə araq? Nə oynayaq? Daş tutdu. Dostlar, bu oyunda ən çətin açılan Deadpool-dur. Hansı Deadpool-u? Yaxınlaş da, Nurla, mikrofon səsin gəlmək birdən. Dur. Eniş etdim yerə. Bəli. Papçıqlı. Gəlin. Gəlin, yalnız, yalnız, sıntıra nə idi? Yüz gəlir. Mənim bilir yanır. Yanır nə idi? Nurlan, elə yalnız söndürən lazım idi, qaqa. Başım yanır. Nəsə deyə? Mən gedirəm, maşını götürəm. Kim söhürəm? Ay, tanıdı mıdır? Kişi deyək. Doktor Asminov. Kişi deyək, kişi. Maşallah. Ha, ölümsə adamda gedirdi bu. Mən bir məmə bana, Nurlan. Elə bir əyək qaf giymişəm. Kitaban giymişəm. Ayıqdır. Sıx çək yanımdan. Başqa kim var? Aa, akvaryum. Biz bunun adı Mister olmaqdasın. Biz boya Nurlandan Mister Akvaryum qoymuşuq adım. Başı akvaryum oxuyur. Həm də içində balıqlar var. Yaşayırlar, biz yaşayırlar. Venom. Mən ən yaxın dostum budur. Kim? Gözə göstərirəm. Kişi bağdadır. Adı kişi bala. Qarışqa. Maşallah, kişi baladır. Qarışqa adamı. Kişidir kişi, əsr kişi, vacuroqda kişi də. Yaxınlaşmayın. Gözdə gəlirəm bana. Qalın vagindən gəlirəm. Bunun kasasına kəsir. Dostum, mən cəhdim adama baxın. Bəli, məncə gələn bir belə də danışa bilir. Qorxan tutsan da, Nurlan. Adam oxşamın, deyə. İndi girdim fətiyə, maşin seçmək istəyirəm. Taxılmam tutdum. Mən otdum. Gəlim götürüm sənə. Dəyin bazı götürmür. Üçə bas. Mənim maşınım yuxarı qırıldı. Bir dən forsajla basaq. Mən burada xoşuma gəldiyim maşın budur. Açı? Əyləncə maşınıdır. Nə də öyrə? Xidmət maşında. O, mən öldüm. Hə, görəm ki, sənə xoşuna gəlmədi. Bəli, düz deyil, xoşuma gəlmədi. Durdum, aparım. Nə oynayaqmış? Hayırdır? Mən taksi batıq elə. Taksi sən, ha? Vesib etmə. Yox, dönər hala, dönər satan. Ay, gəl, dönər zakas, gəti buraya mən hala. İki ayran, bir dönər, yaxı gələ. Ya, mən bir dənə dönərlə bir dənə ayran zakas edəm. A, bura gələ. Də. Qaqa gözlə. 10 mat 40 qəpik. Nə? Verdin daha, çox salqa gəm. Dənsəzəm salqa, hava.
16 kız gelipti, özel teze yerini asılıp. Ölme, it etmendi. Ölmersen. Ölmedi. Ha, ben bu çıtaylarını diyordu Japonları. İt eti. İt eti yerleri. Ben dedim ondan kan ne işlemi. Kansızlar ki kansızlar. Fikirleşmeyin, bir təhqir eləmirik, amma təhqir kimi çox yaxşı adamdırlar. Yox, təhqir eləmirik ki, elə göz qabandadır, nə hər şey, it əti yeyilir. Təzə 12 çıxıb, kim baxıb dostlar, klon kinosundan. Çox biz hələ Nurlanla baxmamışıq, istəyirik ki, baxaq. Şizətinə baxırıq, şizət. Nə tədirlər? Trailer. Hə, bu dediyinlə. Bu dediyinlə. Neşə bir şeylə başımız qatışın. Bir şey eləyik deyəndə ki, sürək maşın gedək. Gedək. Cəhənnəm. Ben getdim. Aaa, pulumu ver. Tüm isə maşını gəzlər. Gedək baseyinə, Nurlan. Gedək yox. Alaram. Dostlar, bağışlayın, işimiz çıxdı. Gəldik. Nurlan, mən taksi vatlıq edəmək istəyirəm, qaqam. Bir dənə taksi var yanımda. Mən də dollar çadıram burada. Başqa, de başqa. Bu gizli gizli. Əsl programalı adamdır. Taksi hani? Taksi, taksi. Ha, biri yanına çeşdi bək. Bacayım onu tutun gəlin. Kardeşim, saxla. Super hero. Qeyd zamanın başını oluyorum. Emil tıxılıq işləyir. Bəli. Saxla, tıxıladırsan tıxı. Taksi burada, taksi burada, taksi. Pizza tələb. Pizza pepperoni. Ay, otur kardeşim, otur. Otur kardeşim, otur. Mən John Grant aparında xaşırıq. Başda, başda. Dənizə, gedirən, gedək dənizə qeşək bir havalıq. Havalıq nədir? Əşi nəyisə. Xoşunuza gəlir belə sürmək. Çox süper. Çox sağ olun, çox sağ olun. Siz də süpersiniz. Bağışlayın, bağışlayın. Oy, bura pis dənizin qıradı, gözləyin. Qaqa, amma gediş gəliş, gedif gələsən, yoxsa gedəsən elə? Gedəkim orada, özümü boğu öldürəcəm. Hə, onda qaqa. 5 maddə gedif gəlmək. Özünü boğu öldürənə kimi sadə pul lazım olmayacaq. Deyil, sinə də 10 maddə qoyarsın, qaqana verərsin. Benzin pulu. Çox sağ ol, çox sağ ol, qaqam, çox sağ ol. Qardaşım, burada bir açıq dəniz yoxdur, gedək. Həvəl xoşum olmasın. Təqiq, bir dənə dəniz də yoxdur. Dostlar, dəniz tapanda görüşək. Qaqam, sana bir qəşək dəniz tapdı. Səbi söz edin, sən neçə ildir taksilik dişdirsən? Taksilik, qaqa, 5-6 ildir da. Bir dənə sahibi misən? Bilmirəm, qaqa, bir provam. Nəmə sahibi? Vay, vay, gəmizə qaqa. Əmə prav alıb verib, səhv veriblər. Bir dənə kompüteri yandıraq. Yaxınlar qaqa. Kompüterdən. Deməli, gələrəm. Gəmilər deyəm. Dən motor alıram, motor. Bəli, bəli. Əzən qırırım. Qaqam doğdur. Vay, zanit. Geti, sür. Bas. Vay, girdim rəqə. Deyəsən, benzin yox deyəm. Geti. Ağırını səksən, dur. Dur, Nurlan, dur, git burdan. Ooo, Nurlan, cəmi yaptı, lan. Allah ki, cəmi yaptı. Nurlan, döyüşmək istənə, döyüşmək istənə. Gözləyin, kurt konusu çıxadım, gəl bırak, gəl. Hələ, sən onu çarpsan. Gəl, sənə tək ol, tək ol. Hələ, onu çarpsan. Gəl, gəl. Bu da sayıqanı çaydım, hansıydı? Ha? Hansıydı? Deyə budur. Hansı bu? Hadi. Başqa söhbət var, gözlə bir deyə. Deyə budur. Hadi. Gözlə gör, beynimi çöndərdin, ha sən? Hələ, gəl bak. Nə deyim? Qəl, mən yoxam burada. Sanik. Mən yoxam. Sanik yoxdur mu? Ay, köməliyim. O, qardaşım Sanikdə. Ə, çay ver, çay ver, qəqə. Adam öldürən gəl. Əldə gəpdi. O, maaz satan, yoxunda pulma nəsə. Ə, qoca kişiyə hörmət elə, qoca Stanley dayıya hörmət elə. Özüm öldürmək istəyirəm. Lazım deyil, qəst eləməz. Lazım deyil, qədən o. Qəqə, sən mən basiyin dövsən, mən nə işim var? Öldürdüm sən. Vay, Stanleyə bax, toz atlatırı. Vax. Kimi məni? İnsan bəlkə bir dənə prins kesək. Yox, qəqə, prins neysə. Prisiya lazım deyil. Qonuşuq. Demək, bunun adını, hanı, dənizini tapaq. Haradadır o? Mən dönüşdüm. Ne geçer? Ne yeşeldim ekranı? He. Ben kızım. Dostlar, bunun adını biz Paraqulaq Ramin koymuşuq. Ramin mi?
Ben de bunu Dead Poopoosh koyacağım. Bizim de yazık bir şah var. Adı Ramin'di. Onu ama kulağı... Böyle uzun kimiydi kulakları. Ona göre de ona həsr edilmişik bu adamı. Pələ kulakları Ramin. Oo, pələ kulakları. Gel, gel, Dead Poopoosh bağlanma. Onda beni uçmakla. Ciddi soruşaq, ya aşağıda değilim. Gel, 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 Dead Poopoosh sen indi. Bağlanmadan dağıtsın sen bu çeneni. Ben durum ama bak. Kim sesin? Gedeyim basınıyor ya. Reksedir herkese. Var, suyu çıkarttı. Nasıl mı? Ne bileyim, elinde suyu çıkarttı. Hava yetişti. Ben öz adamı seçim. Padmoga geldi. Padmoga dur orada. Sağ Allah'tır. İndi baba. İndi ben de kalacağım. Juggernaut. Padmoga. Kralım da. Güzel. Güzel. Çay çay çay. Babandır lan çömeğe çık. Çok. Ced otur. Yakın atı. Ced otur. Yakın atı. Bil lan. Sağ ol diyerler gaga. Emre. Ne diyelim? Bir de görürsün. Direkt lan. Adam geldi. Ara. Bak şu özü bana. Öyle. Çok sağ hörümçü adamın dünyasından değil. Sağ ol. Benim beynimde oynama. Gel. Aa, burada FPS yok değil. Nurlan FPS yaptı gıgı. 20 FPS Nurlan. Açtı buradan ne kadar kez çıksa o kadar da cibi yakışı ulaşıkça. Ben gedirəm. 5 dakika oynayıp videonu yükünlaştıraq. Evet. Yaxşı geri özümün bir mikrofon alam. Ses dostlar çok pis deyin. Elə bilirsiniz ki 10 dakikalı bir video hasatlı çekmek çok çekindim. Onun ama tükenler bilir. Bəli, güclü oynayırsın. Sen deyə bak bunu, indi 10 dakikada zat da oynayırıq. İndi dostlar, bir 5-6 saat, yox. Hayır, itdim, sıxdım. Bir 1 saat, 2 saat valla gözləmək lazımdır ki, bu YouTube'a yüklənsin. Eğer çox da olsa vaxtı, 2-3 saat olar. Bəli. Məsələn, 30 dakikalı, 40 dakikalı videolar. 20 prototip 2-ci bölümünü çıxartmışdım. Ne bilmiyorum, bir dana yarım saatlik bir oyun oynadım. Sen ne kadar gözlədim. Çok uzun gözlüyordum. Ona göre de böyle. Yaxşı da bir mikrofon almaq lazımdır ki. Baxın lan, geçeydi. Evet. Ben koşmayacağım da bunu. Tek sonunda ben de özümde değişim. Ne yaptın bana? Paklıkkıdan tələ çıxdım. Çünkü bu slavdı, zatdı, çəkirəm sen buralar. Görsənməsin. Sıra mənlə tanış olarak deyəsin. Yaxşı? Yaxşı. Ay, bir dakika. Hə. Şalvardan başlayaq. Yok yok, şalvardan yok. Birinci kaskadan. Yok, kaska. Kofta. Ne koftası koyaq? Surovi kofta olsun ha böyle. Polis düzeldirəm Nurlan. Polis de yok deyil. Ha? Ha. Polis? Bəli. Polis yok deyil ha. İndi onu direk ki bize polis versin. Ben bir elime de bir silah. Taşır. Hadi hadi. Sen neye basmadın burada? Neye? Hara? Düzelttin. Düzelttin, su içe bas. Ne? İçe. Bak, buradan yeni çıkmış. Çıkmamış. Yaxşı değil mi de? Ben de uzadım. Hmm. Vıbra, çıkacağız daha. Bir. Bir. Patlatıdan çıkmış. Geldi. Ne bir şeydi patlama bak. Ne sen çok sevdin hoşladın Marvel'da adam kimdi? Ben çok ölümcü adam. Beyaht demedi. Evri beyaht diye. Yadıma çıktı. Kim miydi sanki? Spider-Man. Sanki de ölümcü adam. Tamam be kim? Ben ki Temir adam. Dostlar siz de yorma yazın. Sizin hoşladığınız Marvel'da adam kim? Neydi yazılır hiç kim ama hiç kim olmaz. Olmaz kanka. Kaska koymuyoruz. Ya da. Ne terdi böyle polis? Açıp. Han Solo de ses 2 dönem. Han Solo bak. Ya. Spider-Man. Spider-Man'i sabarsan de. Spider-Man Web of Shadows var. Spider-Man Shattered Dimensions var. Spider-Man yok bir de The Amazing Spider-Man var. İkisinin hansını istesez. Seçin bari. Şerh nöfesine yazabilirsin. Bari. Gel
yorumlara yazın. Kız polis olsun lan. Olsun kız polis. Ne olsun da fergi nedir? Adam hazır. Ben de olan polis olam. Zaten sen de olan polis. Ben de. Ben geç etti. Ama özüne böyle poşeti var. Tak dostlar. Uca videonun da yükünlaşaq. Uca sonuna geldik çatdıq. Ne kadar like istəyək? 2 dənə yox, 4 dənə like olsun. Yeni video qarşınızda. Ya da sizə misiyanı keçək. Misiya. O misiya da ola bilər, amma Spider-Man hansını istəsən, onu da yazın. Spider-Man 1, hörümçək adam 1 yazsaz, onda biləcəyim ki, Spider-Man Web of Shadows-dur. Hörümçək adam 2 yazsaz, onda biləcəyim ki, Spider-Man Shattered Dimensions-dir. Spider-Man də 3 yazsaz, onda biləcəyim ki, The Amazing Spider-Man-dir. Hər şey sizdən asılıdır. Neçə like istəyirsən? 10. 10 like olsun, yeni bölümü sizlərlə qarşınızda. Üçə nə keçəcəyik? Misiya. Bəlkə oyunun misiyalarını keçəcəyik. Abunə olmadı, unutmayın dostlar. Bəli dostlar, üçə çox sağ olun. Necə deyim, yaxşı gedir hər şey. Üçə 17 abonəm var. Neçə gün olar? Yox, baxdım, baxışlara da baxıram, 400 neçə baxışım var. Çoxdur, çox sağ olun, hamısı sizin sayənizdə. Çox sağ olun. Spider-Man-də. Sağ adam ayrılmaq istəmir. Valla. Sizlə məndim Emil. Kanalıma abunə olub və like atmağı unutmayın. Və Nurlan idi. Hər gün videonun davamı gələcək. Dostlar. Sağ olun və salamat qalın. Görüşənə dək.